Gəlin sizi TNS-in 3 növ kalsiumla tanış eləyim. Gördüyünüz kalsiumların əsas fərqi odur ki, ionlaşmış formadadır, birbaşa qana sorulur və 99% ilə birbaşa qana sorulduğuna görə daha effektiv şəkildə nəticə görürsünüz. Birinci gəlin danışaq beyin kalsiumundan ki, həm tələbələrə, gənclərə birinci tövsiyə etdiyimiz kalsiumdur ki, beyin yarımkürələrini qidalandırır. Eyni zamanda duzlaşmadan, əldə, qolda keyməsi olanlara çox qəşəng effektiv nəticə göstərir, dərman vasitəsi deyildir. Keçək uşaq kalsiumuna ki, təkcə uşaqlar yox, hər kəs istifadə eləyə bilər. İçərisi vitaminlərlə zəngindir. Uşaqların immunitetini yaxşılaşdırır. Uşaqlarda olan inkişaf geriləməsinə gözəl nəticə verən kalsiumumuzdur. Bununla yanaşı gördüyünüz boranın tərkibli kalsiumdur. Üzərində boranın şəkli var. Həm metabolizmanı yaxşılaşdırır, həm də şəkərli olan insanlara effektiv nəticə göstərir. Dərman vasitəsi deyildir. Həm profilaktik şəkildə də istifadə edə bilərsiniz. Nömrə səhifədə.